Bu gün bu quran, bu da bayrağımız, bayrağımız. Üç rəngli bayrağımız, bizim başımızın tacı. Bax, başımın üzərində dayanır. Qurban olum buna, bayrağımıza. Bu da bizim quranımız. Buna da qura qurban olum. Bu da mənim başımın üzərində. Çünki bunlar bizim üçün müqəddəsdir. Bax, biz bayrağı da Bax, belə qoya bilərik. Quranı da belə, bax bayrağı da belə. Quranı da ebi yoxdur. Əsas odur ki, bunların ikisi də bizim üçün müqəddəsdir. İkisi də bizim başımız üzərində dayanmalıdır. Və bunu baş üzərində saxlayan oğullar, qızlar var. Təəssüf ki, hamı belə deyil. İndi mətbuatı izləyirsiniz, görürsüz son vaxtlar. Bu bayraqdan bizim bax canımız, ciyərimiz, bizim şərəfimiz, milli diğerdim atributumuz bizim hər şeyimizdə bizə zəfər qazandıran bizə qəlibiyyət gətirən bizi bütün dünyada yenə də deyirəm cık, bax digərdim ki biz bu bayraqla öyünürük indi bilirsiniz də necədir də bəziləri bəziləri çıxıblar özlərinə bu üç rəngli bayraqdan bu üç rəngli bayraqdan paltar tikdirirlər albisə tikdirirlər. Nə bilim short tikdirirlər. Nə bilim şal var, nə pəncə, nə bilim nələr, nələr. Nə bilim başlarına papaq əvəzi bu üç rəngli bayraqdan nələrsə tikdirib belə qoyurlar başlarına. Bu nə? Bunu, bunu kimsə sizə ixtiyar verib ki, bizim üçün müqəddəs olar. Müqəddəs olan bu bayraqdan siz özünüzə short ikdidirirsiniz. Siz özünüzə at tumanı tikdirirsiniz. Siz özünüzə nələr-nələr tikdirirsiniz? Nələr Eyib deyilmi? Hə? Eyib deyilmi? Bu yaxınlarda baxıram. Mənzura Musayeva. İndi yenə də mən gələcəm. Bizdə bundan ən çox bu bayrağımızı özlərinə paltar tikdirən, şort tik, tuman, nə bilim, nələr tikdirən show biznesdə olan adamlardır. Təbidir ki, bunu həkimləri etmir, bunu jurnalistlər etmir, bunu nə bilim, mühəndislər etmir, şairlər, şairələr etmir. Həkim gedir xəstəni bizdə orduda, döyüşdə yaralanmış askərimizi maliyyə edir. Biz jurnalistlər gedirik, yazırıq, onlarla görüşürük. Mühəndis deyə evlərin tikir, nə bilim, nələr edir. Bu show biznes nədir? Nəyə ortuya düşmüsüz? Bax, nə istəyirsiniz siz bu bayrağımızdan? Ay show biznesdə olan arvadlar, kişilər. Nə vermisiz bu bayrağımıza ala bilmirsiniz, hə? Nəyə görə bu bayraqdan siz özünüzə paltar tikdirirsiniz, hə? Baxmışam bu yaxınlarda Mənzura Musayeva özünə koftada şal var. İnsanlar buna üzərinə hücum etdi. Yazdılar deyir ki, mən e, bir mahnı ifa edəcəm. Şuşa, şuşanın e, dağları Zə o kliptə muçıq ro rolikində mən bundan paltar geyinəcəm. Yəni bayrağımızdan olmalıdı paltar. Bəyəm, Şuşanın dağlarını oxuyanda bayraqdan paltar geyinirlər. Elnur var Məmmədov, keçən dəfə baxdım, yenə də bütün saytlar qoyubdu, pencək geyinibdi, nəm şalvar geyinibdi. O pencək geyinibdi. Nigar Cəmal, o Yevra Bir bizim müğənnisi var, gəncdir də, biraz gəncdir. Onun özü bir xanım var, Yaqud Qarabağlı. Həm Qarabağlısan, həm də bundan özünə don tikdirirsən. Don tikdirməyə, elbisə tikdirməyə, pencək tikdirməyə başqa parça yoxdurmu? Ay show biznes, nə istəyirsiniz siz bu bayrağımızdan? Hə? Nə istəyirsiniz? Bu Quran, Quran yataq otağına qoyulmur. Bayrağımız da yataq otağına qoyulmur. Bilirsiniz niyə? Çünki sizi kimlər gedirsiz, o yataq otağında bəli siz qoyarsız bu bayrağı yataq otağına. Bilirsiz, ona görə qoyulmur ki, orada insanlar, qadınla kişi, nə bilim nələr, nələr, bir mənim bir dostum demişkə, sekslə məşğul olurlar, əyibdir. Yəni Quran bayraq görməsin ki, siz hansı işlərlə məşğul olursunuz. Ona görə Quranı yataq otağına qoymurlar.

Niğar Camalı dedim, Elnuru dedim, Yaqud Qarabağlınu dedim, Mənzura Musayevanı dedim. Yəni özünüzə haqq qazandırmayın. Haqq qazandırmayın. Bax başımızın üzərində olar bu müqəddəslər. Bax baba qurban olun bunların ikisinə də. Cık, niyə? Niyə? Bizim, bizim bədərimizdə ciddilərimizi ifraz edən bir yer var. O insan orqanından orqanlarında ona kanalizasiya deyilir. Onda elə biz bayrağımızı o paraq qoya kanalizasiyanın qabağına ataq, quranımızı da ataq ora, deyək ki, ha qalsın da burada. Çünki bizim bədənimizdə yediklərimizi, nə bilim nə ilə əladıqlarımızı hamısını o kanalizasiya çölə ifraz edir. Ona görə o short qvizi, o tumanınızı, ritunuzu bundan tikdirməyin. Başa düşdünüz?